Qoç, vacib məsələləri müzakirə etmək üçün yaxşı gündür. Keçmişdə fikir ayrılıqlarına və mübahisələrə səbəb olan mövzularda mehribancasına danışmaq olar. Bu dəfə hər kəsə uyğun gələn çıxış variantları tapmağı bacaracaqsınız və bu, böyük ölçüdə sizin sayənizdə olacaq. Çox güman ki, kiməsə çətinlik yaradan, amma sizin üçün çox faydalı olan təsadüf yer alacaq. Günortadan sonra xoş xəbərlər alacaqsınız. Təkcə özünüz deyil, həm də yaxınlarınızla bağlı xəbər ola bilər və bu baxımdan iki qat razı qalacaqsınız. Sevdiyiniz bir adamla münasibətlərdə romantik sürprizlər, yaxşılığa doğru nəzərə çarpacaq dəyişikliklər mümkündür. Buğa, günün əvvəlində stresli vəziyyətlərdən uzaq durmağa çalışın. Bu saatlarda xüsusilə çətin və vacib məsələləri planlaşdırmasanız yaxşıdır. Çox güman ki, fikrinizi cəmləmək, konstruktiv bir əhvala köklənmək sizin üçün çətin olacaq. Ancaq zaman keçdikcə müsbət meyillərin təsiri böyüyəcək. Ətrafınızdakı atmosfer daha sakit olacaq. Faydalanmaq istədiyiniz fürsətləri görəcəksiniz. Günortadan sonra xoş tanışlıqlar və ürək açan görüşlər vəd olunur. Romantik münasibətin bünövrəsi qoyula bilər. Bu da harmonik və asan inkişaf edəcək. Əkizlər, gün işgüzar və şəxsi görüşlər üçün eyni dərəcədə yaxşıdır. İnsanlarla tez bir zamanda ünsiyyət quracaqsınız. Ümumiyyətlə, əlaqə qurmaqdan çəkinənlərlə də ortaq məxrəcə gələ bilərsiniz. Şübhə edənlər də fikirlərinizlə maraqlanacaq və onların həyata keçirilməsində kömək təklif edəcəklər. Nağd pul gəliri və ya perspektivli sövdələşmələr mümkündür. Bugün bəzi əkizlərə romantik sürprizlər olacaq. Sevdiyiniz insanla münasibətləriniz ahəngdar şəkildə inkişaf edəcək. Fikir ayrılığı və mübahisə üçün heç bir əsas olmayacaq. Axşam gələcək üçün planlar qura bilərsiniz. Hadisələrin gələcək inkişafı, başqalarının gözlənilən davranışını təxmin etməyi bacaracaqsınız. Xərçəng, əsəbləşməyin. Özünüzü saxlasanız və təxribatlara uymasanız, gün yaxşı nəticələnəcək. Bir çox xərçənglər əvvəllər qazandıqları təcrübədən faydalanacaqlar. Onun sayəsində böyük nümayəndələri çətin vəziyyətlərdə çaşqınlıq yaşamayacaq, başqalarının səhvlərinə təkrarən yol verməyəcəklər. Çox məmnun qalacağınız gözlənilməz səfərlər mümkündür. Uzun müddət davam edən işgüzar əlaqələri bərpa etmək, eyni zamanda mübahisə etdiyiniz insanlarla barışıq əldə etmək üçün bir şans olacaq. Çoxları sizinlə daha yaxından tanış olmağa çalışacaq və sizinlə ünsiyyət qurmaq fürsətindən məmnun qalacaqlar. Həyat təcrübəniz bir çoxları üçün faydalı olacaq. Şir, vaxt itirməməyə çalışın. Günün başlanğıcı çox sərfəlidir. Məhz bu zaman çətin məsələlərin öhdəsindən gəlmək, əvvəllər yalnız xəyal edə biləcəyiniz nəticələri əldə etmək şansınız var. Günortadan sonra daha sakit olacaq. Dostlarınız və ya ailə üzvlərinizlə yaxşı vaxt keçirəcəksiniz. Köhnə bir hobbini xatırlamaq faydalı olacaq. Yenə də xoş əhval yaradacaq. Qız, ciddi əhval ruhiyyəniz varsa, gün yaxşı nəticələnəcək. Ötəri istəklərə boyun əyməyin, duyğularınızın sizi yönləndirməsinə imkan verməyin. Hər bir işdə öz gücünüzə etibar edin. Beləliklə, həm yalançı ümidlərdən, həm də məyusluqdan çəkinə bilərsiniz. Yəqin ki, vacib məlumatlar əldə edəcəksiniz. Planlarınıza təsir göstərə bilər, nəticədə bəzi işləri təxirə sala bilərsiniz. Şəxsi münasibətlərdə dəyişikliklər istisna deyil. Bir çox qızlar ətrafdakıları daha yaxşı anlayacaq, başqalarının həqiqi istəklərini təxmin edəcəklər. Bu, mübahisələrin qarşısını almağa kömək edəcək. Tərəzi, günün əvvəlində bəzi gözlənilməz çətinliklər yarana bilər. Mümkündür ki, sizin üçün vacib planların icrasını təxirə salasınız. Amma narahat olmayın, tezliklə pozitiv atmosfer özünü göstərəcək, vəziyyət yaxşılığa doğru dəyişəcək. Yalnız səbr edin, biraz gözləyin. Günortadan sonra maraqlı təkliflərə sevinəcəksiniz. Son vaxtlar darıxdığınız insanlarla görüşlər istisna deyil. Həm köhnə, həm də yeni tanışlarla yaxşı münasibət quracaqsınız. Ünsiyyətdən müsbət emosiyalar alacaqsınız. Əqrəb, günün başlanğıcı gərgin və maraqlı olacaq. Bu, ünsiyyət üçün çox əlverişli bir zamandır. Bir neçə saniyə içində əvvəllər heç kimin dil tapa bilmədiyi insanlarla ortaq dil tapa bilərsiniz. Rəqibləriniz sizinlə işbirliyində olmağın döyüşməkdən daha sərfəli olduğunu görəcəklər. Çoxdandır xəyanət edənlər də ağ bayraq qaldıracaqlar. Yaxşı xəbərlər alacaqsınız. İşdə və şəxsi həyatda dəyişikliklər yaxşılığa doğru olacaq. Daha sonra gündəlik işlərə qayıtmağınız lazımdır. Kiçik səhvlərin də qarşısını almaq üçün onları mümkün qədər ciddi qəbul etməlisiniz. Məsləhətləri dinləməyə dəyər, adətən faydalı olacaq. Oxatan, səhər vacib və mürəkkəb məsələləri həll etməyin. Təəssüf ki, səhv etmək ehtimalınız yüksəkdir. Qərar vermək üçün vaxt ayırın və tələskən fikirlər də söyləməyin.
Vaxt keçdikcə müsbət ab-hava güclənəcək. Günün ikinci yarısı birincisindən daha səmərəli, daha asan və daha xoş olacaq. Bəzi faydalı tanışlıqlar ola bilər ki, bunlar da yeni əməkdaşlığın başlanğıcını qoyacaq və sizin üçün yeni fürsətlər açacaq. Günün sonunda ailə məsələləri ilə bağlı bəzi yaxşı xəbərlər ola bilər. Gözlənilməz ziyarətlər istisna deyil. Uzun müddət görüşmədiyiniz köhnə dostlarınız və ya qohumlarınız qonaq gələ bilər. Oğlaq, günün əvvəlində diqqətinizi cəmləmək çətin ola bilər. Bəzi ötəri hissləriniz hədəfləri müəyyənləşdirməyə mane olacaq. Düzgün prioritet seçməyinizə imkan verməyəcək. Vəziyyəti anlamaq, bir fəaliyyət planı tərtib etmək üçün bir az vaxt lazımdır. Tələsməyin, tezliklə müsbət tendensiyalar güclənəcək. Günortadan sonra işgüzər fəaliyyət və yaradıcılıq üçün əlverişli vaxtdır. Eyni zamanda çətin suallara cavab axtara bilərsiniz. Tezliklə həyata keçirəcəyiniz böyük fikirlər ortaya çıxa bilər. Şəxsi münasibətlərdə pozitiv rənglər üstünlük təşkil edəcək. Romantik görüşlər yaxşı keçəcək. Dolça, günün əvvəlində ilk baxışdan möhtəşəm görünən fikirlər ortaya çıxa bilər, amma bunların dərhal reallaşması ehtimalı azdır. Hələlik bunun üçün şərait əlverişli deyil. Diqqətlə düşünün, günün ikinci yarısı son vaxtlar haqqında çox düşündüyünüz məsələləri həll etmək zamanıdır. Əvvəllər yalnız qeyri-müəyyən şəkildə təxmin etdiyiniz hədəflər aydın görünəcək. Balıqlar, özünüzü düzgün aparsanız, şübhəsiz ki, işdə uğur qazanacaqsınız. Lazım olmayan yerdə risk etməyin, ehtiyatlı və uzaq görən olun. Sonradan buna görə özünüzə təşəkkür edəcəksiniz. Bugün bir çox balıqlar əvvəllər qazandıqları təcrübədən faydalanacaqlar. Bürc təmsilçilərinin xırda səhvlərdən çəkinməsinə, düşünmək üçün çox az vaxt olduğu zaman düzgün qərarlar verməsinə imkan verən məhz əvvəllər qazanılmış təcrübə olacaq. Xoş əhval ruhiyə yaradan görüşlər istisna edilmir ki, bu da sizi ruhlandıracaq və uzun müddət xatırlayacaqsınız.